İndi bəs yaxşı, sən uşaq var? Bəli, bəli, bir oğlum. Neçə uşaq var? Bir oğlum var. Haradadır uşaq? Anasının. Anası baxır. Bəli. Sən ona aliment verirsən? Yaxın tut mikrofonu. Demək olar ki, indi hal-hazırda yox da. Yəni, pul vermirsən. Bəli. Görsən, o kişi bana pul vermir uşağa deyə, Allah eləməsin, sənin başıma gəl. Bildim, başa düşdüm də, başa düşdüm. Bizən uşaqlara pul verməyəndə, sonra qocalanda gəlirsən, müraciət edirsən, uşaq da deyir ki, mən bu adam bir mana pul verməyib. Yaxşı da deyir ha, bax mən onun tərəfində, bəzilər... Nəinki pul, həm də mənəvi dəstək lazımdır. Ha, əgər bir insan, bir ata uşağına qayğı göstərməyibsə, uşağının ağzını çəkməyibsə, ona heç bir dəstək olmayıbsa, o uşaq yaxşı edir. Ama elə övladlar da var ki, mənəvi, ama elə övladlar da var ki, həmin atanı qəbul edir. O da böyük qoçaqlıqdır. Bəli. Kim edirsə özü bilər. Şəxsən mən həyatda eləmərəm. Eləmərəm. Çünki hər bir valideynin borcu uşağın qayğısını çəkmək. Necə yəni? Mənim anam mənim qayğımı çəksin, anam zülüm çəksin, məni böyütsün. Və biz məsəl üçün rahat indi yaşanmışıq, əlimiz çörəyə çatıb. Bir dənə qoca kişi gəlir, xəstə. Yıxılır ki, hə, mən sənin atanam, mənə bax. Mən də baxırsan, söylə düzdür. İndi o mənzərənin gözümüzü qanı gətirir. A ki, sən bəs harada idin sən, haçan, kim, nə çək, heç də bir-birlərini heç görmürlər də. Hələ olub, bizim verilişimizdə. O şəkildə mən də götürdüm, qabaq cavan, gənc, çox gəncə, indi də gəncəmi, Şəfqə xanım qulağımdan, söhbət ona getirir. Amma ki, indi daha başqa cür mən yanaşıram məsələlərə. Və mən başa düşürəm, atalıq məsuliyyəti nə deməkdir? O məsuliyyəti anlayandan sonra, bura. Ondan sonra mən başa düşürəm ki, uşaq əgər dünyaya gətirmirsənsə, onun sən qayğısını çəkməlisən. Hərdən qadınlar deyir, əziyyət çəkməlisən ki, onun bəhrəsini görürsən. Həm atalıq eləmişəm, həm analıq, amma hər kəsin öz yeri olur. Əlbəttə. Düzdür, atadan da yaxşı baxmaq olar, amma atanın yeri başqadır da. Əlbəttə, ata çörəyə yemək, ata nəvazişi görmək, Allah bütün uşaqlara qismət eləsin. Qadın hər gün uşağa baxır, yeməyini verir, oynadır, amma ata gələndə evə başı münasibətlər. Fikir verir. Biz necə ayıq olurlar uşaqlar, hər şey və onların yaddaşında da qalır. Məsələn, o məktəbdə baxır ki, bax sənin uşağın xətrə dəyməsin. Ataları gəlir, qucaqlayır, nəsə alır, aparır, iclasa gəlir. Ancaq onun atası yoxdur. Uşağın gözü qalır. Uşaq bilsə necə travma alır. O zülüm ürəyində çəkilcə, anasına suallar verir, hanı mənim atam. Ümumiyyətlə, bax, boşananda da bu məsələləri uşaqlarınızın xatir. Boş-boş məsələlərin üstündə boşanmayın. Yazıqdır uşaqlar. Uşaqlar travma alırlar. Onların bütün həyatını təsir edir ya anasız ya atasız olmaları. Allah bəla versin o analara, uşaqları atanın üstündə atıb qaçın analar var, qaçınlar. Həmçində o atalara ki, övladlarına sahib çıxmalar. Atan dedikdə də analar da deyirəm, yəni ki, onlar da var. Bu qardaş deyir ki, mən xəstələməyəmə görə yoldaşım məndən boşandı. Yox, xəstələməyəmə görə, yəni mən... Deyir, pul qazana bilmədi. İşləyə bilmədi. Nədir sən sahə? Yolan, pul qazanmayanda boşanırlar. Mən indi hal-hazır aşbaz. Aşbaz işləməlisə, hə? Bəli. Uşağın neçə yaşı var, dedi? 12. Hə, böyük. Qızdı yoxsa oğlan? Oğlandı. Hə, oğlandı. Heç də vermirsən, çünki imkanın yoxdur. Heç olmasa gəyib görürsünüz uşağı? Bəli, bəli, bəli. Gelib görürsən. Bunda heç bir şeydir ki, əlaqə kəsilməyib. Yox, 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 heç bir əlaqə kəsilməyib. Varikozdan əziyyət çəkib, baxın, zəhmət olsa göstərin, yaxınlaşdırın. Bir az da yaxınlaşdırın. Doktor, baxırsınız. Sigara çəkirsiniz? Niyə? Axı niyə yəni? Sigaretə niyə çəkirsiniz? Və deyiblər sizə ki, çəkməyin. Varikoz olanda sigara çəkmək olmaz. Yox, ümumiyyətlə, damar xəstəliyi başlayanda sigaretə atılmalıdır. Bu ayaq kəsiləcək deyiblər, hər şey deyiblər. Nə vaxt tromblaşma keçirmişsiniz? Yaxın tut mikrofonu. 10 il. 10 ildir. 10 ildir. Yəni, baxacaq. Yəni, 10 ildə nə eləyə biləcəyimi bilmirəm. 10 il çox köhnə bir tromblaşmadır. Uca bütün damarları işləmiş ola bilər, belə xalq dilində. Amma yenə də özüm doktor müayinəsi sonrası tam bir net bir cavab verə bilərəm. Bir də bu neçə həftə içində sizin verilişiniz sayəsində bizə müraciət edən vətəndaşlardan gələn tanılar olaraq yığdığım bir hirsi paylaşmaq istəyirəm. Üç dən sual soruşacaqam. O diagnozlar sizdə varmı?
Şəkərə meyillilik. Xeyr. Zoba meyillilik. Xeyr. Qaraciyərdə daşlaşma və ya bərkimə. Xeyr. Bir də duzlaşma. Xeyr. Azərbaycanda ən çox sevilən diaqnozlardır. Nə müalicəsi var, nə bir şey. Amma hamı müalicə edir, nəticəsi də yoxdur. Duzlaşma yoxdursa alaram, yaxşı. Xeyr. So, qəbul edirik. Qəbul edirik. Alqışlayaq. Çox sağ olun.